Angela Merkel'i tanırsınız mı? Tanırım. Almanya'nın prezidenti, kanseri. Onun önünüze gelseniz ona ne isterdiniz? Ona ben derdim ki, sual verirdim. Azerbaycan'ın prezidenti olmak ister mi? İsteyerse ne işler görürdü bizim Respublika'da? İktisadiyatımızı kaldırma ve diğer işsizler, diğer incisi bilisi amirler çoktur. Bu Azerbaycan'a kömek məqsədilə ne eləyebilirdi? Bir prezident olsaydı eğer. Bu sualı verirdim ben ona. Yani Azerbaycan prezident olmak isteyerdi mi? İsteseydi iqtisadiyyatımıza, insanların əhval ruhiyyəsinə, yaşayışına ne yardımlar eləyebilirdi necə? Yani ki, indiki bir halı yüksəldə bilərdi mi bu bahalıqları, bu digər halları, işsizləri qaldıra bilərdi mi? Bunu sual verirdi mi? Almanya'nın başbakanıdır, kanslerdir. Ben Özlük Partisi'nin Azerbaycan kolu üzere başkanıyım ve İzmir'de kurmuşuz bu partini Azerbaycan ve Türkiye ile birlikte. Ben şu anda ne iktidar yönlüm ne muhalefetim, ister Azerbaycan ister Türkiye'de. Benim düşünceme göre Azerbaycan halkı ve Azerbaycan Türklerinin Dede Qorqud destanı vardır, el yazmaları. Ben Cumhurbaşkanı olarak Sayın İlham Aliyev'e mektup yazıp diyebilirim ki böyle bir el yazmalar Azerbaycan'a getirsin. Çünkü ben Türk'üm. Ya Azerbaycan Türk beylerinin yurdu demek. Ben Angela Merkel öyle şey isterim. Elbette Almanya'nın kansleri. Onunla yüz yüze gelseniz ona ne isterdiniz? Diyeyim ki tahminen bir neçə yumdan qabaq ile Almanya'daydım. Hatta bir çaba gösterdim ki kaş bir gezinti vaxtı rast gəliydim. Neyin ki Almanya'nın kanslerinden bütün dünyanın aparıcı siyasetçilerine belə deyək də bir hayqıraraq demək istəyərdim ki, yetər artıq dünyada ikili, üçlü milli siyasət yeritdiniz. Bu yaxınlarda bir neçə ay öncə hamımız şahid olduq ki, İspanyada gedən o prosesləri gördük ki, Kataloniya imkan vermədilər parçalansın. Yəni dedilər ki, Kataloniya qalmalıdır İspanyanın tərkibində. Olmaz. Hamınız dediniz olmaz. Və xüsusən Almanya dedi olmaz. Bəs necə olur? Qarabağı parçalanır. Ermənilər Qarabağı bizdən alırlar. Buna indiyə qədər göz yumursunuz. Və mən buradan kanslerə deyirəm. Necə ki Barselonanı qoymadınız parçalansın. Katalonları qoymadınız. Eləcə də istəsəniz belə olmayacaq. O yerdəki Azərbaycan var, Qarabağ da onun içindədir. O yerdəki Qarabağ var, Azərbaycan onun içindədir. Sizlər bunu eləməsəniz, özlərinizi demokrat adı deyən siyasətçilər, bunu eləməsəniz, nə yazdıqlar olsun ki, tarixinizə bir Hitler kimi də sizlərin adınız ləkələ düşəcək. Eləsəniz, tarixin səhifələrinə bir demokrat kimi qalacaqsınız. Bu qədər. Angela Merkel'i tanıyırsınız mı? Tanıyıram. Biz ki Azərbaycana gəlir də. Bilirəm. Onun özünüzə gəlsəz ona nə istəyərdiniz? Uzun ömür, can sağlığı. Angela Merkel'i tanıyırsınız mı? Bəli. Onun özünüzə gəlsəz ona nə istəyərdiniz? Mən istəyəcəyim bir şey yoxdur. Bir dənə Qarabağ məsələsinin əlində kömək olsa bəsdir. Bəli, tanıyıram. Onun özünüzə gəlsəz nə istəyərdiniz? Ondan özünüzə gəlsəm onu istəyərdim ki, bu müsəlmanlığa olan haqsızlığa yol verilməyin. Yəni güc dövlətlər də onlar. Ondan sonra öz sözünü deyən dövlətlərdir. Bu saatlarım hamı elə devletlerden çekinir. Azerbaycan'a olan haksızlıklar, ondan sonra mesela kardeş Türkiye olan haksızlıklara yol verilmeyeni diye.